operativ qərargah məlumatı yaydı. Təcili izləyin. Ətraflı videoda. Hər kəsdən xahişimiz budur. Xəbərimizi bəyənib abunə olasınız ki, kanalımız aktivləşsin və xəbər hər kəsin qarşısına çıxsın. Öncədən təşəkkürlər. Azərbaycanda bugün 88.978 nəfər vaksinasiya olunub. Mərd TV xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumatı yayıb. Gün ərzində birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 40.804, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 48.174 nəfər təşkil edib. Azərbaycanda bugünə qədər vurulan vaksinlərin ümumi sayı 3.511.219, birinci mərhələ üzrə peyvənd olunanların ümumi sayı 2.214.990, ikinci mərhələ üzrə vaksinasiya edilənlərin sayı 1.296.229 nəfər təşkil edir. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyərsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.